Salam dostlar, bu gün Dövlət İmtahan Mərkəzinin test toplusu 1-ci hissədən Xəzər dövlətinə aid test tapşırıqlarının izahını verəcəm. E, keçən dəfə burada yarımçıq qalmışdıq. Başlayırıq 1-ci sualla. Kiev dövləti tərəfindən suquta uğradılmışdır. E, Variantlara baxaq. Avropa Hun dövləti. Avropa Hun dövləti 470-ci ildə E dövlətin Attillanın oğlanları arasında bölünməsi, təbə dilən xalqların sıxçıları nəticəsində süqut uğramışdı, yəni aid deyil. Axon dövləti 567-ci ildə Sasani və Göy Türk qüvvələrinin birləşdilməsi nəticəsində, hücum nəticəsində süqut etmişdi. Qəznəvlər dövləti 1187-ci ildə Qırqlı tayfalar tərəfindən süqut etdirilib. Uyğur dövləti isə 842-ci ildə Qırğızların isyanı nəticəsində süqut edib. Kiev dövləti tərəfindən süqut uğradlan, isə burada Xəzər xaganlığıdır. Birdə düzgün cavabımız yə variantıdır. 2-ci sual Xəzər xaganlığının paytaxtı olmuş şəhərlər. E, burada bir az əzbərə dayanan sualdı bu. Dövlətlərin paytaxtlarını bilmək bir az əzbər tələb edir. Burada düzgün cavabımız Səməndər və İdil şəhəridir. 2-də doğru cavabımız D variantıdır. 3-cü sual Xəzər xaqanlığının zəifləməsinin səbəbinə aiddir. E, dini pərakəndəlik və daxili çəkişmələr. E, doğru cavabımız elə budur. E, xəzər xaqanlığının zəifləmə səbəbləri dini pərakəndəlik və daxili çəkişmələr, ərəblərlə və türk mənşəli peçeneklərlə mübarizələri götürmək olar. Yəni doğru cavabımız 3-də A variantıdır. 4-cü sualımıza baxaq. Xəzər xalqanlığının zəifləməsinin səbəblərindən biri Sasanid dövləti ilə 1. göy türk xalqanlığının birləşmiş qüvələrin hücumunun birləşmiş qüvələrin hücumu yanlışdır. Ərəb xilafəti ilə uzunmüddətli müharibələrinin aparılması artıq bunun izahını bundan əvvəlki sualda verdim. Ərəb xilafəti ilə uzunmüddətli müharibələrin aparılması Xəzər xalqanlığının zəifləmə səbəblərindən digəri idi. Yəni 4-də düzgün cavabımız B variantıdır. 5-ci sual <coughs> Xəzər xaganlığının mövcudluğu dövrünə aiddir. Xəzər xaganlığı 634-965-ci illərdə mövcud olub. Variantlara baxaq. Frank dövlətinin yaranması bu 500-üncü il kimi götürülür. Atillanın Almaniyanı təbii etməsi 5-ci əsr, Qəznəvi dövlətinin süqut etməsi 1187, -i. böyük Karlın özünü imperator elan etməsi 800-üncü il, Katalan döyüşü isə 451-ci ildə baş verib. Deməli bu variantlar arasında uyğun gələn Böyük Karlın özünü imperator elan etməsidir 800-cü il. 5-də düzgün cavabımız D variantıdır. 6-cı sual. <unterstützen cả Sisters> xəzər xaganlığına aid olanları müəyyən edin. Ərəb xilafəti və Albaniya dövləti ilə müharibə aparmışdır. Doğrudur. Xarezmşahların hücumu nəticəsində varlığına son qoyulub. Yanlışdır. Çünki Xəzər xaganlığına Kiev knyazlığının hücumu nəticəsində son qoyulmuşdur. <sûr> Şərgə Avropada yaranmışdır, doğrudur. Moğolların hücumlarına məruz qalması isə yarımçıq variantdır. Deməli 6 da 1 və 3 bizim doğru cavabımızdır. 7-ci sual. Xəzərlərə aid olanları müəyyən edin. Sabir, Onaqur və Altay türklərinin törəmələri idilər, doğrudur. Xarici siyasətlərində əsas yer Hindistanı işğal tuturdu, bu yanlış ifadədir. Manqolların yörüşlərinə məruz qalmayıblar, slavyanların hücumuna məruz qalmışdılar, doğrudur. 7-də 1 və 4 bizim düzgün cavabımızdır. <coughs> 8-ci sual. Hadisələrin səbəb-nəticə əlaqəsinin uyğunluğunu müəyyən edin. Ərəblərlə aparılan uzunmüddətli müharibələr Xəzər xaqanlığının zəifləməsi doğru səbəb-nəticədir. Xəzər xaqanlığının paytaxtının Bələncərə köçürülməsi, Kiev knyazı Sviatoslavın Xəzər xaqanlığının paytaxtı İdilə keçirməsi uyğunsuz cavabdır. Xəzərlərin inadlı müqaviməti Şərqi Avropa xalqlarının ərəb hücumlarından xilas olması E, bu doğrudur çünki biz dərsləyimizdə toxunmuşuq ki, Şərq-Avropaya ərəblərin irəliləməsinin qarşısını Xəzərlər almışdılar, yəni doğru cavabdır. Xəzər xalqanlığında yüdəizmin rəsmi din kimi qəbul edilməsi ərəb dövləti ilə Xəzər xalqanlığı arasında müharibələrin başlaması uyğunsuzdur. E, çünki rəsmi din kimi yüdəizm 790-cı ildə <coughs> qəbul edilib. Ərəb dövləti ilə Xəzər xalqanlığı arasında müharibələr isə 643-cü ildən başlayır. Yəni uyğunsuzdur. 8.1 və 3 bizim doğru cavabımızdır. 9-cu suala baxaq. Hadisələrin səbəb-nəticə əlaqəsinin uyğunluğunu müəyyən edin. Daxili çəkişmələr və hakimiyyət uğrunda mübarizə, 1-ci Göy Türk imperatorluğunun parçalanması doğru cavabdır. Doğru, yəni səbəb-nəticədir. 588-ci ildə daxili çəkişmələr və hakimiyyət uğrunda mübarizə nəticəsində 1-ci Göy Türk imperatorluğu parçalanıb. <coughs> İstəmix xaqanın Bizans üzərinə yürüşü və Bizansın süqut etməsi bu yanlışdır çünki Bizansın süqut etməsi 1453 Osmanlıların adı ilə bağlıdır. E, 7-ci əsrin 80-ci illərində Qutluq xanın başçılığı ilə Çinə qarşı hərəkətin başlanması, 2-ci Göy Türk xaqanlığının yaranması doğrudur. 682-ci ildə baş vermişdir bu hadisə. E, 4-cü variantda Kürşadın başçılığı ilə Çin əsaretinə qarşı isyan, 1-ci Göy Türk xaqanlığının yaranması yanlışdır. Çünki Kürşad isyanı 639-cu ildə baş verib, 1-ci Göktürk xalqanlığı isə 552-ci ildə yaranıb. Deməli bizim 9-da düzgün cavabımız 1 və 3 olacaq. 10-cu suala baxırıq. Eylerven diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Xəzər xalqanlığı və Selarilər dövləti Ə, ərəb xilafəti ilə uzunmüddətli müharibələr nəticəsində zəifləməsi bu Xəzər xalqanlığına aiddir. ə Kiev dövlətinin qoşunlarının yürüşünə məruz qalması bu hər ikisinə aiddir, yəni slavyanların hücumundan gedir söhbət, həm salarların üzərinə, həm də Xəzər xaçanlığına slavyanlar hücum edib, Bizans imperiyası ilə qohumluq əlaqələrinin olması bu Xəzər xaçanlığına aiddir, çünki Xəzər xaçanının bacısı ilə Bizans imperatorunun oğlu evlənmişdilər və nəticədə də qohumluq əlaqələri yaranmışdı. Şirvanşahlar dövlətinin asl-ı halı salınması salarların adı ilə bağlıdır, çünki salarlar Azərbaycan vahid dövlətı halında birləşdirmişlər vahid torpaqda. E, yəni Şirvanşahlar da asl-ı halı salmışdılar. 10-cu əsrin 80-ci illərində süqut etmişdi. Bu aiddir Salarlar dövlətinə. Yəni 981-ci ildə Salarlar dövləti süqut etmişdi. Deməli, Xəzər Xaqanlığı isə 965-ci ildə süqut edib. Deməli, 1A, C, 2B, 3D bizim doğru cavabımızdır 10-cu sualda. 11-ci sual. Xəzər Xaqanlığı və Səciyələr dövlətini Euler Venn diaqramına əsasən uyğun bəndlər seçməlik. 10-cu əsrin birinci yarısında süqut etməsi Deməli, Xəzər Xaçanlığı 965-də, yəni 10-cu əsrin ikinci yarısında, Saciylar dövləti 941-ci ildə, 10-cu əsrin birinci yarısında süqut edib. E, deməli, bu aid olacaq Saciylar dövlətinə ərəb xilafəti ilə müharibə aparılması. Hər ikisinə aiddir. Həm Xəzər Xaçanlığı ərəblərlə müharibə aparmışdı, həm də Saciylar dövləti Yusuf ibn Əbū Saci'nin dövründə ərəb xilafəti ilə müharibə aparmışdı. Paytaxtlarına marağı və Ərdəbil olması sayicilər dövlətinə aiddir. Çünki Xəzər Xaqanlığının paytaxtları Səməndər və İdil şəhəri olmuşdu. Kiev dövlətinin hücumu nəticəsində süqut etməsi bu Xəzər Xaqanlığına aiddir. 965-ci ildə süqut edib. Siyasi varlığının 10-cu əsrin 60-cı illərində son qoyulması, 965-ci ildə isə Xəzər Xaqanlığı süqut etmişdi. Deməli 1 D, 2 B, 3 A C bizim 11-də doğru cavabımızdır. 12-ci sual. Elerven diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Xəzər xaqanlığı və Girdiman dövləti ərəblərlə mübarizə aparması. Bu hər ikisi üçün ortaq cəhətdir. Həm Xəzərlər, həm də Girdiman dövləti ərəblərlə mübarizə aparmışdı. Xəlafət qoşunları üzərində parlaq qələbələr qazanması Xəzərlərə aidd idi, çünki 643-653-cü illərdəki, məsələn, Bələncər döyüşlərini misal göstərmək olar. Bizansla diplomatik əlaqələr yaradılması həm Girdiman dövlətinə, həm də Xəzər xaganlığına aidd idi. Girdiman dövləti Cavanşirin dövründə Bizansla diplomatik əlaqələr yaratmışdı. Xəzər xaganlığının həm də qohumluq əlaqəsi var idi Bizansla. Peçeneklərla mübarizə aparması buna aiddir Xəzər Xaqanlığına. Ərəblər tərəfindən süqut uğradılması isə 705-ci ildə Gırdman dövləti Ərəblər tərəfindən süqut uğradılıb. E, deməli 1B D 2E 3AC 12-də bizim düzgün cavabımız olacaq. 13-cü sual. Elerven diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Xəzər Xaqanlığı və Gırdman dövləti e, bizneslə müttəfiq olması Bu hər ikisi üçün ortaq cəhətdir. E, Savalan Dağı yaxınlığında Ərəblərə qalib gəlməsi bu aid olacaq Xəzər Xaçanlığına, çünki 731-ci ildə Savalan Dağı yaxınlığında döyüşdə Ərəbləri Xəzərlər qalib gəlmişdilər. Erkən orta əsrlərdə suqut etməsi bu hər ikisi üçün ortaq cəhətdir, çünki Xəzərlər 965, Girdman dövləti isə 705-ci ildə erkən orta əsrlərdə suqut edib. Kiev dövləti tərəfindən suquta uğradılması bu Xəzər Xaçanlığına aiddir. 965-ci ildə suqut edib, çünki Girduman dövlətinə də Ərəblər son qoyub, ona görə uyğun deyil. Əməvlər tərəfindən suqut uğradılması, bəli, bu Girduman dövlətinə aiddir. 705-ci ildə Ərəb xilafətində o dövrdə hakimiyyətə Əməvlər idi. Əməvlər 661-750-ci illərdə hakimiyyətdə olub xilafətdə və bu da Girduman dövlətinin suqutdu da həmin Əməvlər sülaləsinin dövrünə təsadüf edir. Deməli 13/1 BD 2 y 3 ac bizim doğru cevabımızdı. 14-cü sual. Elervin diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Xəzər xaganlığı 7-ci əsr, Xəzər xaganlığı 8-ci əsra aid olan variantları seçməlik. Ərəb dövləti ilə mübarizə aparılması. Bu həm 7-ci əsrdə, həm də 8-ci əsrdə baş verib. Məsələn, 643-653-cü ildəki Bələncər döyüşləri 7-ci əsra düşür. 731-ci ildəki Savalan dağının yaxınlığındakı döyüşdə 8-ci əsra aid döyüşdür, misal olaraq. Cəvanşerlə mübarizə aparması. Cavanşir özü hakimiyyətdə 642-681-ci illərdə olub, yəni Cavanşir 7-ci əsr hökmandır. E, dolayısıyla da bu da Xəzər xaganlığının 7-ci əsr dövrünə düşür. Ölkədə iudaizmin yayılmağa başlanması 790-cı il, yəni 8-ci əsr, Girdiman dövləti ilə müqavilə imzalanması, bu da Cavanşirin hakimiyyəti dövründə olub, 7-ci əsrdə olub. Hilat şəhər yaxınlığındakı döyüşdə məğlub olması isə 731-ci ildə, yəni 8-ci əsra aiddir. 14-də bizim doğru cavabımız 1B, 2C, 3A düzgün cavab olacaq. 15-ci sualımıza baxaq. 15-ci sualda Elerven diaqramına əsasən uyğun bəndləri müəyyən edən Qəznavi dövləti 10-cu əsrdə, Qəznəvi dövləti 11-ci əsrdə Səbütəkin tərəfindən idarə edilməsi, Səbütəkin 977-997-ci illərdə hakimiyyətdə olub. Bu aid olacaq 10-cu əsrə. Hindistana yürüşün edilməsi, e, Hindistana yürüş həm Səbütəkinin dövründə, həm də Mahmud Qəznəvinin dövründə baş verdiyi üçün, yəni həm 10-cu əsr, <coughs> həm də 11-ci əsrdə baş verdiyi üçün bunu ortaq cəhət kimi götürəcək. Nişapurun Səlcuqlar tərəfindən tutulması E, Nişapur 1038-ci ildə tutulub, yəni 11-ci əsrdə. E, Dəndənəkan döyüşündə məğlub olması, Dəndənəkan vurüşməsi 1040-cı ildə baş verib, bu da 11-ci əsra düşür. Dövlətin əsasının qoyulması isə 962-ci ilə aiddir. Yəni ki, 10-cu əsra. E, deməli, burada 15-də bizim düzgün cavabımız olur 1A, 2C, D, 3B. 16-cı sual. Euler vendiagramına əsasən uyğun bəndləri müəyyən edin. Xəxon dövləti və Qəzənəv dövləti. <coughs> Hindistana yürüşün edilməsi bu hər ikisi üçün ortaq cəhətdir. Yəni ortaya yazmalıyıq. Əsasən Alptəkin tərəfindən qoyulması 962-ci ildə Qəzənəv dövlətinin əsası Alptəkin tərəfindən qoyulub. Sasənlər dövlətinin əslə hala salınması e, bu aid olacaq Deməli, Axun dövlətinə, yəni Axsuvar xanım dövründə 430-cu ildə Səsanilər dövləti əslə hala salınmışdır. E, Göy Türklərlə toquşma, Axun dövlətinə aidddir. Səlcuqlarla toquşma aid olacaq Qəznəvi dövlətinə 1040-cı ildə dəndənəkan vurüşmasını misal olaraq göstərmək olar. Deməli, 16-da 1 CD, 2 BE, 3 A bizim doğru cavabımızdır. 17-ci sual. Elervin diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Avropa Hun dövləti və Göy Türk dövləti. Bu sual, yəni buna oxşar sual xüsusilə də Avropa Hun dövlətinə aid olan sual bu ilin qəbula imtahanında düşmüşdü. Bu tip suallara diqqət etmək lazımdır Elervin diaqramında. Çünki bu türk dövlətləri hər il qəbula mütləq bir sual düşür. Bunlara diqqətlə öyrənmək lazımdır. Deməli başlayırıq. Xəzərlərin tabe edilməsi Xəzərlərin təbə edilməsi hər ikisi üçün ortaq cəhətdir, çünki 448-ci ildə Atilla, yəni Qərb Avropa Hun hökmdarı, 6-cı əsrin 70-ci illərində isə Göy Türklər Xəzərləri təbə etmişdilər. Balamir tərəfindən əsasının qoyulması Avropa Hun dövlətinə aiddir. Bu minxalqan tərəfindən yaradılması Göy Türk dövlətinə aiddir. 6-cı əsrdə yaranması bu aid olacaq Göy Türk dövlətinə, yəni 552-ci ildə yaranıb. Konstant sazışın imzalanması isə Avropa Hun dövlətinə aiddir. 434-cü ildə Atilla imzalamışdı Bizansla. E, deməli 17-də e, 1 B E 2 C D 3 A bizim doğru cavabımızdır. 18-ci sual. Uyğunluğu müəyyən edin. Xəzər xaqanlığı, Uyğur xaqanlığı və Qərbi Hun dövlətinə aid olan variantları seçməlik. E, baxırıq variantlara. Ə, Almaniyanı ələ keçirmişdir. Almaniyanı Qərbi Hun dövləti aid götürəcək. Qərbi Hun dövləti ələ keçirmişdi. Bizansla müttəfiq olmuşdu. Bizansla bu dövlətlər arasında müttəfiq olan Xəzər xaganlığı da həm də ondan qohumluq əlaqəsi var idi. Peçeneklərlə mübarizə aparmışdı. Peçeneklərlə mübarizəni biz Xəzər xaganlığında oxumuşuq. Paris yaxınlığındakı Orlean şəhərini keçirmişdir. Yəqin ki, Orlean şəhərini ələ keçirmişdir. Yazmaq istəyiblər bu aid olacaq Qərbi Hun dövlətinə isyan nəticəsində dağılmışdır. Bu isə aid də Uyğur xaganlığına, deməli 842-ci ildə Qırğızların isyanı nəticəsində Uyğur xaganlığı dağıdılmışdır. 18-də 1 BC, 2 AD, 3 AD bizim doğru cavabımızdır. 19-cu sual. Suallarımız burada qutardı. 18 sualdan ibarət idi Xəzər Xaqanlığına aid testlər. E, digər mövzunu isə digər bir videoda izah edəcəm Qara Xanlı və Qəznəvi dövlətini. Videonu bəyəndinizsə bəyənməyi, paylaşmağı e, unutmayın ki, daha çox abituriyentə kömək etmiş ola bilək. Sağ olun.